Assalamu aleyküm ve rahmetullah. Allah'ın bize bereket versin. Sual oldu ki, cemaat namazına qəsdən getməmək, durmamağın günahı. Bismillah, velhamdülillah, ve salatu ve selamu ala Resulillahi, amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bayaqlar o məsələyə toxundu. Cemaat namazının hökmü səhib olur ki, vacibdir. Baxma ki, bu məsələ barəsində bəzi alimlər, məsələn, Hənəfi alimləri, həmsinin Məliki alimləri deyiblər ki, cemaat namazı müstəhəbdir, sünnədir cemaat namazına getmək, vacib deyil. Lakin səhib budur ki, cemaat namazı vacibdir. Və bu İmam Əhmədin və İmam Şafinin məsəbidir və racib olan da budur. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin də sünnəti buna dəlalət edir. İmam Buxarinin rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, yəni könlümdən keçir ki, bir dəstə gənci yıxım və onların əllərinə odun verim və cəmaat namazına gəlməyənləri özləri evlərində olduğu halda evlərini verim oda. Bu hədis dəlildir ki, cəmaat namazı vacibdir və cəmaat namazını tərk etmək böyük günahlardandır. Çünki böyük günahların tərifi nədir? O günahlar ki, onun üçün dünyəvi və ya uxrəvi cəza və ya təhdid gəlib. Və ya Allahın əzabı, lənəti və ya qəzəbi. O böyük günah ki, onun barəsində nas, Quran və sünnədən sabit olub, varid olub ki, məsələn, kim belə etsə, ona Allahın əzabı var. Kim belə etsə, Allah ona baxmaz. Kim belə etsə, Allah ona lənət edər. Kim belə etsə, Allahın qəzəbi ona vacibdir. Bu cür ləfslər və ya dünyəvi və ya uxrəvi cəza və ya təhdid. O günahlar üçün ki, bu şeylər varid olub, bunlar dəlildir ki, həmin günahlar böyük günahlardır. Və bayaqlar qeyd etdiyim hədisdə, Peyğəmbər sallallahu aleyhi və səlləm cəmaat namazına gəlməyənləri bu cür təhdid edir. Və bu dəlildir ki, cəmaat namazına gəlmək vacibdir və tərk etmək böyük günahdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm sahabə və onun müəzzini kör sahabə idi, gözləri görmürdü. Abdullah ibn Ummu Maktum radiyallahu anhu, hətta o Allah Rasulundan izin istədi ki, çünki görmürdü. Və lakin onu məscidə gətirəcək adam var idi. Yəni, məscidə gələ bilirdi. Və lakin körlüğünü səbəb gətirdi və Allah Rasulu bu səbəbi qəbul etmədi. Dedi, azanı eşidirsənsə gəl. Bütün bu hədislər və başqa hədislər dəlildir ki, cəmaat namazı vacibdir. Və bunu biləndən sonra ortaya başqa bir sual çıxır. O da budur ki, əgər birdən biri məscidi, evi məscidə qonşudur, yaxındır. Yəni, cəmaat namazına gələ bilər və gəlməlidir, ona vacibdir. Gəlmir, həmin namazları evdə qılır. Evdə qıldığı namaz batildir, yoxsa batil deyil. Bu məsələdə alimlər ixtilaf edir. Və səhih budur ki, qıldığı namaz batil deyil. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, cəmaat halında qılınan namaz, tək qılınan namazdan fərd şəklində qılınan namazdan 25 və ya 27 dəfə əfsəldir. Əgər tək qılınan namaz batil olsaydı, Allah Rasulu bunu deməzdi. Deməli, tək qılınan namazın savabı var. Tək qılınan namazın savabı var. Yəni, namaz məqbuldur, namaz səhihdir. Və lakin Allah Rasulu bu hədisdə cəmaat halında qılınan namazın fəzilətini bəyan edir. Ki, cəmaat halında qılınan namaz, tək qılınan namazdan 25 və 27 dəfə əfsəldir. Və bu hədis dəlildir ki, cəmaat namazına gedə biləcəyi halda gedməyib, evdə qıldığı namaz səhihdir. Və lakin cəmaat namazına getmədiyinə görə
insan böyük günah sahibidir. Və bunu davamlı etsə və buna adət etsə, bu artıq fasiqlikdir. Yəni Allah qorusun, yəni insan hətta fasiq belə sayıla bilər. Cəmaat namazını bilə-bilə, heç bir şəri üzrü olmadan, mütəmadi şəkildə bu formada tərk etmək, böyük günah üzərində israr etməkdir. Və bu da asilidir və fasiqlikdir. Bəzilər deyirlər ki, namaz vaxtında danışmaq sonradandan qadağandır. Əvvəldən belə bir şey olur, namazda danışmaq, işarə etmək. Namazda danışmaq yoxsa işarə etmək? Bəzilər deyirlər ki, xütbə zamanı danışmaq. Demək istəyir ki, xütbədən ki, başlayalım, deyir, danışma icazəlidir, xütbədən da danışmaq. Şura icazə olur ki, namazda danışmaq var. Bir son təşəkkür edir. Elə ki, xütbə vaxtı biraz da bədləri qınmır. Olmaz. Ona görə olunmuş ki, namazda danışdırmış, sonra qadağan olur namazda danışmaq. Ona görə də bu da gülür. Belə bir dəlil yoxdur, yəni bu fərziyyədir. Peyğəmbər sallallahu aleyhi və səlləm xütbədə olarkən, biri girir məscidə sahabələrdən və oturur. Və Allah Rasulü xütbədə olduğu halda deyir ki, sahabəyə qalx və qıl, təhiyyəni, qılmağı ona əmr edir. Və lakin deyir ki, xəfif tut, yəni yüngül qıl, yəni uzatma. Həmin təhiyyəni sən bir Fatihə nədə qıla bilərsən. Şərt deyir ki, Fatihədən sonra nəsə oxuyasan. Bu belədir. Yəni, bu aydındır ki, cümə günü, yəni cümə vaxtı imam xütbə verərkən danışmaq olmaz. Və lakin bu kəlam hökmündə deyil. Bu namazdır. Məscidə girən təyyəni qılmalıdır. Və bu, xütbə zamanı danışmaq hökmündə deyil. Məsələn, adi bir misal. İmam xütbədə dua edəndə, birdən dua etsə, sən həmin duaya amin deyirsən demirsən. Amin deyirsən. İndi sənin imamın duasına amin deməyin xütbə zamanı danışmaq hökmündədir? Təbii ki, yox. Aydındır? Bəli. İxlasla.com saytı tərəfindən təqdim olundu.